Dövlət Aqrar Ticaret Şirkəti və Bakı Turizm İnformasiya Mərkəzi arasında əməkdaşlıq memorandumu imzalandı. Memorandumun imzalanmasında məqsəd hər iki qurum arasında faydalı əməkdaşlıq qurmaqdır. Söhbət kənddən şəhərə layihəsini turizm sahəsində də təbliğ etməkdən gedir. Əsas əhəmiyyət odur ki, həm Azərbaycanın yerli məhsullarını, hansı ki Dövlət Aqrar Ticaret Şirkətinin dəstəyi ilə fermerləri yaradılıb ki, bu fürsət gətirib öz məhsullarını Bakı şəhərində və ya digər bir yerlərdə nümayiş etdirsinlər, satsınlar. Biz çalışacaq ki, onları həm yerli bazarlarımızda, Bakıda, Gəncədə, digər şəhərlərimizdə turistlərlə tanış edək, həm burada əldə etsinlər və digər sərgilərdə, beynəlxalq sərgilərdə, harada ki biz turizm agentliyi kimi iştirak edəcəksə, həmən bu kəndin şəhəri brendini onlarla tanış edib təqdim edək. Birgə əməkdaşlıq kənd təsərrüfatına və Bakının turizm inkişafına dəstək vermək bundan başqa Azərbaycan məhsullarının xarici ölkə vətəndaşlarına tanıdılmasını hədəfləyir. Hal-hazırda turistlərin kənd təsərrüfatı sayəsində məşğul olan fermerlərlə tanışlığı üzərində işləyirik. Yəni bu layihə, agroturizm layihəsi bizim üçün düşünürəm ki çox faydalı və önəmli bir layihə olacaqdır. Həm fermerlərimiz üçün yeni gəlir mənbəyi kimi hesab etmək olar. Biz söylədiyimiz bu adını çəkdiyimiz qurum vasitəsilə bu layihənin üzərində çalışırıq. Ümumilikdə görülən işlərin əsas məqsədi bütün ölkədə aqrar turizmin inkişafına dəstək olmaqdır.